Olsun. Yani bize de söylediğiniz için bugün Cemal Öğrenci'ye gelen bir bilgi. Her şeyin öz tarifi var ve tarifi dinler. Hem şey yadda kalır, geyik olunur veya o hiç vakit yadlansın. Bu günleri ben bir şey demek istedim ki, ben de bu Cəlilabad rayonundanım, aslen Üçtepe kəndindən Hamza Məlumdur. Ve ben bugünkü gün ümumiliklerimizin həmişe deyirəm, qabaq görən siyasetin nəticəsində Allah ona yani gelir rahmet Amin, eylesin. amin. Elə bir şəxsiyyət olur ki, dünya miqyasında, dünya siyasetçiləri içerisinde demək olar ki, birinci yerə layık görülüb, halk dünya bunu təsdiq edir. Ve onun bugünkü gün olan gör necə bir siyasetçi, alim, istedadlı, siyasetçi bir şəxs olarak İnagarov məktəblərinin təşkil olunmasında onun büyük bir fəaliyyəti olub ki, yani bugünkü gün gənclərimiz burada imtihan verib, qəbul olub, xarici dövlətlərdə gedib təhsil alıb ve o əmin idi ki, təhsil alan şəxslərdən, bizim oradaki tələbələrdən qalıb orada xarici dövlətlərdə özünə mövqe tutacaq ve Azərbaycanın lazımınca təmsil eləməkdə fəaliyyətlərini göstərib davam etdirəcəklər. Mən də həmin bir nümayəndə olaraq, yəni ölkəmizdən Stavropol diyarı, Rusiyanın şimal cənubda şimalı olan qapısıdır. Şimal, deməli cənub Dağıstan gedir, Dağıstandan şimalı Qafqaz sayılır ora. Biz təhsil almaq üçün mən şəxsən demək olar ki, milli edilmemizin o təşəbbüsü ilə etmişəm və orada Dövlət Akademiyasına, Fənn Təsərrüfatı Akademiyasına qəbul olmuşam. 14 il rektor işləmişəm və çox böyük başqa bir vəzifələrim də olub. Hal-hazırda bugünkü gün demək olar ki, MDB Dövlətləri Dağlarından sonra bu diaspor fəaliyyəti yox idi. Heç bir yerdə çətinlik idi. Yəni, ölkəmizə, xalqımıza təcavüzlər də olmuşdu o zamanlar. Və bugünkü gün o ərəfələrdə diaspor sözü çox çətin məsələ idi. Onu yaratmaq, onu qurmaq həqiqətən çox çətinlik tələb edirdi. Buna baxmayaraq, oranın dövlət rəhbəri qubernator sayılır. Qubernatorla onda Aleksandr Leonidoviç'e doğru büyüdü. Bizim onunla münasibətlərimiz var idi. Mən akademiyada işlediğim bölümde o Stavropol Diyarının Komsomol Təşkilatının birinci katibiydi. O böyük vəzifeydi. Onda bizim münasibətlərimiz, görüşlərimiz olurdu. Ve mən ona müraciət etdim ki, bugün bizim Azərbaycan diasporu yoxdur bu Stavropol Diyarında. Dedim, ne məsələdir? Dedim, bunu yaratmaq istəyirik. Bəs problem nədir? Dedim, problem odur ki, çətinliklər yaranır. Heç bir çətinliklər yoxdur. Milli məsələlər üzrə o nazir var, dəvət elədi, şunu qovuydu. Dedi, Yariyev nə desə, Ədliyyə Nazirliyinə şey göstəriş verirsiniz, diaspora yaranması altında bu bizə lazım adamdır. Bizim Azərbaycanlılar çox yaşayır burada, onları bir yerə yığmaq lazımdır və o cümlədən dediyim kimi, onun kömək dəstəsində hər halda bir olan Allahın nəzəri bayrağı altında olurlar hamısı. Və o dövlətin rəhbərliyi ilə biz demək olar ki, mən razı idim hansısa bir rayona diasporla təşkilatı olur. Çünki o dedi, nətər dedim, bir dənə Şpakovski rayon var, orada dedi, nə danışırsan dedi, yəni Stavropol Krajevka, özdə təşkilatın dedi, Ədliyyə Nazirliyi təsdiq eləsin prezidenti. Bu sözü deyəndən mən gecənin kətdən getmiş adamım, özümdə məndə şey yarandı ki, belə nətər olur bu boyda birdən-birə bu təşkilat yaranır və bunu da prezidenti həqiqi inanmırdım. Amma təsdiq olundu və bütün sənədlər Stavropol Diyarında fəaliyyət göstərən Azərbaycan Mədəniyyət Mərkəzi Odlar Yurdu Diaspora Təşkilatı adına, şəxsən öz adına onu fəxri fərmanla təbrik edirik. Mədəniyyət işlərində gördüyü fəaliyyətə görə Rusiya-Azərbaycan əlaqələri münasibətində geniş rol olduğu üçün biz onu diqqətdən yaymamışıq. Onu bugünkü gün bu gözəl Rusiyanın fəxri fərmanı ilə təbrik edirik. Olsun, qoy həməşə axırıncı yox, axırıncı sizə nailiyyətlər olsun biz. Təbrik edirik. Üzüldük, üzüldük, yaxşı tutar, koyduyoruz.
hətta Azərbaycan Respublikasında deyil, ölkəmizin hüdudlarında, kənarlarında, hüdudlarından kənarlarında tanıtmış Ədalət Məmmədova. Gözəl bir Azərbaycan musiqiçisi, Azərbaycan mədəniyyəti işçisi, Azərbaycan xalqının sevimlisi, eyni zamanda iki dövlət arasında keçirilən tədbirlərdə iştirakı, Rusiya dövlətində də onun deməli, musiqi alətində ifası geniş səviyyədə bizim Odlar Rüzü Diyaspora ansamblında da iştirakı olmuşdur və Ədalət müəllim həməşə xalqını sevə-sevə, dövlətini sevə-sevə, ölkəmizin hüdudlarından kənarda Diyaspor təşkilatı ilə əlaqəli işlər görür və bizim təşkilatda onun adı yüksək səviyyədə gedir. Çünki Azərbaycan mədəniyyəsinin yayılmasında onun böyük yolları var. Ədalət müəllimdən öncə mən demək olar ki, rayonumuzda görüşmüşdüm. Onun yubileyində iştirak etmişdik. Teymur əmiydi, bir neçə qonaqlar həqiqət yüksək səviyyədə o tədbir keçmişdi. Mən bugün fəxr edirəm ki, rayonumuzda Ədalət müəllim kimi dahi bir xadim, mədəniyyət işçisi, ölkəmizin mədəniyyətini hər yerdə işıqlandıran bir şəxsin görüşümüz oldu və ona Rusiya Federasiyasının Ustalov diyarında Azərbaycan Milli Mədəniyyət Mərkəzi Odlar Gülü Diyaspora Təşkilatının adından və öz adımızdan fəxri fərmanı təqdim etdi. Bugün onu gördüyü Rusiya-Azərbaycan əlaqələri fəaliyyətində böyük səy göstərdiyi üçün o fəxri diplomaya layiq görüldü.